Bir müddət əvvəl İran öz hava məkanını Azərbaycanın təkcə hərbi aviasiyası üçün yox, həm də mülki aviasiyası üçün bağlamışdı. Bu hadisə Azərbaycan rəsmilərinin İrana məxsus yük maşınlarının onların nəzarətində olmayan ərazilərinə qanunsuz yük daşımasını bəyan etməsi Azərbaycan və İran arasında gərginliklərin daha da artmasının fonunda baş verir. Azərbaycan Hava Yolları aviaşirkəti isə oktyabrın 6-sından etibarən Bakı-Naxçıvan-Bakı marşrutu üzrə daxili reysi Ermənistan ərazisinin hava məkanından istifadə etməyə başladığını bəyan edib. Məlumatda deyilir ki, bu addım Azərbaycanın regionda nəqliyyat kommunikasiyalarının açılmasına qəti hazır olduğunu nümayiş etdirir və bütün sərhəd dövlətlərinin maraqlarına cavab verir. Bakı-Naxçıvan-Bakı reysinin marşrutunun dəyişməsi, həmçinin bu istiqamət üzrə uçuş vaxtının və uçuş zamanı yanacaq sərfiyyatının azalmasına gətirib çıxaracaq. Beləliklə, bundan sonra Azal bu reysi yerinə yetirərkən Ermənistan və İran üzərindən keçən dəhlizlər daxil olmaqla bütün mövcud hava dəhlizlərindən istifadə edə bilər. Bu faktlardan çıxış edərək demək olar ki, Ermənistan artıq Azərbaycanla sülh quruculuğu istiqamətində əməli addımlar atmağa başlayıb. Həm də artıq Azərbaycana təhdidin Ermənistandan yox, İrandan gəldiyini deyə bilərik.